İyunun 15-də Azərbaycanda Ramazan bayramıdır. Bayramdan bir gün öncə imkanı çatan müsəlmanın borcu sayılan bir əməl də fitrə çıxarmaqdır. Fitrə canın sədəqəsi sayılır və imkanı olan müsəlman ailəsinin hər bir üzvü üçün fitrə zəkatı çıxarıb imkansızlara, ehtiyaclı ailələrə verir. Bəs fitrə neçə manat olmalıdır? İmkansız kasıb olan hər kəsə verilə bilərmi? Bu suallar sizi də düşündürürsə cavabını növbəti reportajımızdan eşitin. İslam dinində ən müqəddəs ay sayılan Ramazan ayı sona çatır. Bir ay boyunca oruç tutan müsəlmanlar iyunun 15-də Ramazan bayramını qeyd etməyə hazırlaşırlar. Ancaq daha öncə yerinə yetirməyə borclu olduqları mühüm bir adət var, fitrə zəkatı. İmkanı çatan insanlar ən azı ya 3 kilo buğdayla, buğdanın qiyməti ilə, ya 3 kilo kişmişin qiyməti ilə imkanından asılıdır, ya 3 kilo xurmanın qiyməti ilə və yaxud 3 kilo düyünün qiyməti ilə fitrə zəkatını çıxardacaq. Bazarda buğdanın qiyməti növünə və keyfiyyətinə görə dəyişir. Deyirəm, var 60 qəpiyə, var 1 manat 50 qəpiyə. Yemək üçün ayrıdır, toyuq cücək üçün ayrıdır. Hacı Salih Davudov deyir ki, adam başına düşən minimum fitrə zəkatı 3 manatdır. Bəs bu məbləğ insanların büdcəsinə nə dərəcədə uyğundur? Mən bu ücəmi uyğundur. Ailə üzvlərim hamısı işləyir. Bunun mən gücümə təsir edir. Adam başına 3 manat. Kimin gücünə çatır onu qiymətləndirmirlər. Kimin ürəyində nə keçir onu verir. Mən 200 manat pensiya alıram. O fitrə verməyə mən qane gəlirəm, imkan vermir. Çıxartmalıyıq da, uyğun gələr də yəqin. Ailədə yəni çox deyilik, ona görə uyğun gəlir. Belə götürəndə 3 nəfər üçün 9 manat məncə normaldır. Məncə yaxşıdır, 3 manat yaxşıdır. Yox, büdcə heç dolanışa qarışıdır, büdcə uyğundur. Adam başı 3 manat, evlər var, heç 1 manat verməyə gücü yoxdur. Salih Davudov qeyd edir ki, bəzi insanlar fitrə zəkatını kimə verəcəklərini çaşdırır. Tutalım, bu zəkat mömin olmayanlara verilə bilməz, ancaq bunu bilməyənlər də var. Bu işi, bu pulu şərti budur, gərək verəsən fəqir möminə. Hacı Salih Davudov bildirir ki, fitrə zəkatı bayram namazına getməzdən öncə ünvanına çatdırılmalıdır.